En uzun olanı tap. Ayxan, kısa olan qatarı göstər. Hansı hörük uzun, hansı qısadır? Bu uzun, bu qısa. Qısadır. Aferin. Hansı uşağın boyu qısadır? Hansı qızın ətəyi uzundur? Bəs hansı ətək qısadır? Aferin. Evet. Hansı karandaş ölçüsünə görə uzundur? Uzun olan karandaşı göstər. Bəs hansı karandaş qısadır? Aferin. Olan birinci karandaşın uzunluğunu. Bak burada xanada eləməsin. Yazmalısın. Bax. Uzunluğu nə qədərdir karandaşın? 4. 4. 4. Necə deyirdim mənə? Santimetr. Bu tapşırıqda hər bir karandaşın uzunluğunu ölçüb burada biz xanalarda yazmalıyıq. İndi bu ikinci karandaşın uzunluğu nə qədərdir? 10. 10 santimetr. Yaz. Uğur, ha. Şəkildə nə görürsən? Karandaşlar. Daha nə görürsən? Xətkeşlər. Xətkeşlər. Aferin. Xətkeş uzunluğu ölçən alətdir. Bəli. Uzunluğu ölçən alətlər çoxdur. Amma burada şəkildə xətkeş verilibdir. Biz karandaşların uzunluğunu tapıb yazmalıyıq. Yoldaşlardan görürsən, yazıblar, tapıb. Bu üçüncü karandaş. Həmin karandaşın uzunluğunu tapmalısın. Həmin uzunluğu nə qədərdir? Üç. Yaz. Üç, nə demişdim əmə? Santı. Üç santimetri. Bu uşaqların boyu nə qədərdir? Bilirik mi? Xeyr. Boyu ən uzun olan uşağı göstərməmi. Rənglədiyin kubikləri say. 1, 2, 3, 4, 5, 6, 7. Bu kubiklərin sayı qızın boyu nə qədər olduğunu göstərir. Nə qədər oldu? 7. Üçüncü uşağın boyu nə qədərdir tapmalısan. Buna görə nə etməlisən? Burada kubları görürsən. Həmin kubları uşağın boyunu ölçüsü qədər rəngləməlisən. Rənglə. Boyunu ölçü. Ölçüsüdür. Və həmin ölçüsünü burada ürəyin içərisində yazmışsan. Baxıram mən kubları doğru rəngləmişsən. Əgər sən bir kubu da artıq rəngləsəydin, doğru olardı mı oğlanın boyunun ölçüsü? Xeyr. Xeyr, çünki onun, bura bax, başı kubun hansı, neçənci kubdadır, görürsən də boyu, bax oğlanın. 1, 2, 3, 4, 5, 6-cı kubda artıq onun oğlanın boyu ora qədərdir. Oradan yuxarı biz kubları rəngləyə bilmərik. Və kubların da sayı 6 oldu. Demək oğlanın boyu 6 kubların sayı qədərdir.